Ötən gün əməkdaşlarımız şəhərin bir çox apteklərinə gedərək tibbi maskaların və dezinfeksiya edici maddələrin olub olmadığını soruşub. Vəziyyət isə belədir. Olmasaydı, hələ ki gəlməyiz. Dəlik deyə bilmərəm Allah, nə vaxt gələr. Gəlməlidir, malın içində yazdırmışıq. Birdən görürsən gəlir, birdən gəlmir. İndi gəlsə, açanda görürük, varsa bilirik ki var. Biz yazdırırıq birdən, spirt də yazırlar, maskadan yazırlar. Mal gələndə açıq içindən çıxmaq. İndi 100% bilmirik də o nəzər olaraq. Valla hələ gəlməyik, indi yəni 6 yaşımız, o da kim gəlməlidir. Ayrı vaxt saat 2-də burada olurdu bizim malımız. Gəlib qutarıbdı, yoxsa gəlməyib? 4 günü gəlmir. O bayramda da işləyir, depo işləyir, fasiləsiz işləyir. Ya, yox, biz nədir? Nə zeytun vermir, nə də gavranıb vermir. Onsa bütün aptekdə 2 dənə depo ilə işləyir hansı. Yəni, sempalın 2 dənə depo var. Spirt də gəlməyib, dedin nə? Spirt də gəlməyib, sağ ol, sağ ol. Bu görüntülərdən sonra hər kəsi bir sual maraqlandırır. Koronavirusa qarşı görülən bu qədər tədbirlərin, koronavirusla mübarizə dəstək fonduna köçürülən 1,1 milyard manat vəsait hardadır? Əgər insanlar ən azından tibbi maskaları və dezinfeksiya edici maddələri rahatlıqla tapa bilmirsə, hansı profilaktik tədbirlərdən danışmaq olar? İnsanların küçələrdə tibbi maskasız gəzmələrinin səbəbi apteklərdə tibbi maskaların olmamasıdır. Bu çətin və ağır günlərdən istifadə edən insanlar da az deyil. Belə ki, apteklərdə tibbi maskaların azlığından yaxud heç olmamasından istifadə edən bu dırnaqarası xeyirxah insanlar özləri tibbi maskaları düzəltmək qərarına gəlib. Düzgün düzəldilə bilsə nə gözəl, ancaq bu maskalar keyfiyyətsiz və səliqəsizdir. Qiyməti isə digər tibbi maskalardan baha 80 qəpiyə satılır. Göründüyü kimi bu maskanın qıraq tərəfləri tikişdir, sadəcə tikişlə tikilibdir. İşbazlar tərəfindən görülür bu işlər hamısı. Adi tikişlə tikilmiş olan maskadır. Tibbi maska kimi apteklərdə satılır. Gördüyünüz bax bu tibbi maska adına aptekdə 80 qəpiyə satılır. Tibbi maskalar 20 qəpiyə satıldığı halda bax bu formada tikilmiş olan bu formada tikilibdir və 80 qəpiyədə apteklərdə satışı həyata keçirilir. Bax, bu maskaların indi fərqlərini mən göstərməyə çalışacağam sizə. Bu tibbi maskadır. Bildiyimiz adi tibbi maskadır. Bax, bu formada çox yaxşıdır, qəşəngdir. Bu əldə düzəldilmiş olan maskaların qara formada olan parçadan hazırlanmış olan tikişlə qırağı tikilmiş olan maskada gördüyünüz kimi, ondan sonra bu isə yenə tikilmiş olan, çox özdə belə deyək ki, kobud bir halda hazırlanmış olan digər bir maskadır ki, adi rezinlərlə qoyulub tikilibdir və bunun deməli 80 qəpiyə satılırlar apteklərimiz. Bazarda istifadə olunan rezinlərdir. Ancaq bunlar həm də çox sərtdir. Bunlarsa yumşaq, istifadəsi rahat olan rezinlərdir. Bu da bazarda istifadə olunan sərt rezin formasıdır.